Salam əziz məktəbli dostlar və mən izləyən valideynlər. İzaha başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupumun linkini videonun aşağısında yerləşdirmişəm. Həm WhatsApp qrupumun, həm də Instagram hesabımın. Aşağıdakı cümlələrdə ilişmək sözünün mənalarını verilmiş izahlarla uyğunlaşdırın. Cümlələr: Vaqif pıçıldadı, yaman ilişdim. Paltarım mismara ilişdi. Uşaqlar, bu cümlələrin izahı görək hansıdır? Bir şeyə keçmək, taxılmaq, çarəsiz qalmaq, problemi həll edə bilməmək. Vaqif yaman ilişdim deyəndə nə demək istəyirdi? Yəni, bu ilişdim sözünün mənası nədir burada? Bəli, çarəsiz qalmaq, problemi həll edə bilməmək. Yəni, o dedi ki, yaman ilişdim. Yəni, çarəsiz qaldım, problemi həll edə bilmirəm. Baxın, birinci cümlənin qabağından və ya da altından bunu köçürəcəksiniz. Paltarım mismara ilişdi. Bir şeyə keçmək, yəni paltar nəyəsə keçdi, nəyəsə taxıldı, nəyəsə ilişdi. Deməli, uşaqlar, yazırsınız ikinci cümləni. Altına da yazırsınız, bir şeyə keçmək, taxılmaq. Hansı cümlədə ilişmək sözü məcazi mənada işlənir? Biri var həqiqi mənada, bir də var məcazi mənada. Sizcə, paltara mismara ilişməyi həqiqi mənadadır, yoxsa məcazi mənadadır, yoxsa Vaqifin yaman ilişdim deməyi, bəli, ilişdim, yaman ilişdim deməyi məcazi mənadadır. Yəni, çətin vəziyyətdə qaldım deməkdir bu. Yəni, Vaqif orada hansısa bir mismara ilişməyib ki, ona görə də bu ifadə, yaman ilişdim ifadəsi məcazi mənada işlənir. Bugün biz yeni bir dil qaydası keçirik. Adı frazoloji birləşmələr. Frazoloji birləşmələr yalnız sözlər deyil, söz birləşmələri də məcazi mənada işlənə bilir. Məsələn, ağzına su almaq. Nə deməkdir? Susmaq deyir. Məsələn, biri sakit duranda deyir ki, niyə ağzına su alıb oturmuşsan? Yəni, o adamın ağzında su olmur. Biz məcazi mənada deyirik ki, ağzına su almaq susmaq mənasındadır. Başa düşmək. Başa düşmək deyəndə başımıza nəsə düşmür ki, və ya da ki, gedib kimsə başına düşmürük ki, başa düşmək yəni anlamaq mənasındadır. Belə ifadələr frazeoloji birləşmə adlanır. Məsələn, uşaqlar, deyəndə ki, qulaq asmaq. Müəllimə qulaq asırdı. Yəni, siz qulaq gedib divardan, haradansa bir mismardan asmırıq ki, və ya da ki, anasın ki, mənə qulaq as. Yəni, gedib qulağınıza haradansa asmırsanız ki, yəni, məni dinlə demək istəyir. Qulaq asmaq, dinləmək deməkdir. Tapşırıq B. Uyğunluğu müəyyən edir. Burada yazı 1-dir. Gəlin, biz bunu daha geniş formada yazaq. Yazaq ki, məsələn, yola düşmək. Yola düşmək, uşaqlar, yəni harasa getmək deməkdir. Yəni, yola düşmək, getmək. Biz yola düşəndə düşüb asfaltın üstünə sürünə getmirik, uşaqlar. Yola düşmək, yəni maşına minib getmək deməkdir. Getmək. Yola düşmək məcazi mənalıdır, getmək isə həqiqət. Yəni, baxın, görürsünüz, yola düşməkdə, uşaqlar, sözlər birləşir. Yəni, bir sözdən ibarət deyil. Söz birləşməsi şəklindədir. Və söz birləşmələri deməli məcazi mənada işlənə bilər. Başa salmaq, anlatmaq, başa salmaq. Kimsə bizə nəyisə başa salını gətirir, başımıza nəyisə salmır ki, sadəcə olaraq, yəni anlatır bizə nəyisə, anlatmaq. Yola salmaq, yola salmaq ötürmək deməkdir. Yola salmaq, ötürmək. Deməli, uşaqlar, birinci tərəfdə olan sözlər məcazi mənalıdır. İkinci tərəfdə olan sözlər isə həmin sözlərin həqiqi mənasıdır. Çulunu sudan çıxarmaq yazıram. Çulunu sudan çıxarmaq. Yəni, bacarmaq. Nə isə bacarmaq deməkdir. Bel bağlama. Kim deyir, heç kimə bel bağlama. Yəni, heç kimə inanma. Gidib belimizi kiməsə bağlamırıq ki? Bel bağlamaq. İnanmaq. Ağzı qıfıllanmaq. Susmaq. Ağzı
Qıfıllanmaq. Yəni susmaq. Uşaqlar, hətta istəsəniz siz burada verilmiş frazoloji birləşmələri cümlədə işlədə bilərsiniz. Gözə dəymək, özündən çıxmaq, əldən düşmək, ürəyi düşmək frazoloji birləşmələrini bir sözlə əvəz edin. Gözə dəymək. Gözə dəymək. Görünmək. Özündən çıxmaq. Hirslənmək. Əldən düşmək. Yorulmaq. Ürəyi düşmək. Qorxmaq. Uşaqlar, siz bunları cümlələrdə işləyə bilərsiniz. Məsəl üçün, deyə bilərsiniz ki, Kərim çoxdandır gözə dəymirdi. O, bir anda hirslənib özündən çıxdı. Və ya da ki, o, Kərimin hərəkətləri Xəlili özündən çıxartdı. Bugün o qədər işləmişdi ki, lap əldən düşmüşdü. Uşaqlar, bunu cümlələrlə cümlələrdə işləsəniz, sizin üçün daha da yaxşı olar ki, daha yaxşı anlamış olarsınız. Feillərin uyğun frazoloji birləşmələrlə əvəz edib cümlələri köçürün. Aha, ustalar günün sonuna qədər işlərini bitirdilər. Gəlin, uşaqlar, əvvəlcə frazoloji birləşmələri baxaq. Yada salmaq, başa çatdırmaq, nəzər salmaq, lərzəyə gəlmək. Cümlələrdəki feillər hansılardır, uşaqlar? Bitirdilər, baxdı, titrədi, xatırlayırdı. Uşaqlar deyir ki, ustalar günün sonuna qədər işlərini bitirdilər. Ustalar günün sonuna qədər işlərini başa çatdırdılar. Müəllim ev tapşırıqlarına baxdı. Müəllim ev tapşırıqlarına nəzər saldı. Nəzər salmaq, baxmaq deməkdir. Koroğlunun nərəsindən dağdaş titrədi. Koroğlunun nərəsindən dağdaş lərzəyə gəldi. Lərzəyə gəlmək, yəni titrəmək. Arif kənddəki dostlarını tez-tez xatırlayırdı. Arif kənddəki dostlarını tez-tez yada salırdı. Baxın, uşaqlar, bu şəkildə yaza bilərsiniz. Səhifə 13. Nöqtələrin yerinə uyğun hərfi yazaraq sözləri köçürün. Düşünürəm ki, bu asan da olacaq. Aha. Usta, yoxsa usta? Usta. Top, puz. 2 p ilə yazılır. Əhəng, g yoxsa k, yadınıza gəlir, keçmişdik. Kitabı, ağacı, tüfəng, qanadı, d, çörək, sək, kis, qoşat, k var burada. Əlbəttə, saq, qız, toq, qa. Uşaqlar, biz burada hansı hərflər qoymuşduqsa, həmin sözlərin qaydasına keçmişdik. T yoxsa D ilə, C yoxsa C ilə, G yoxsa K ilə, qoşaqı, qoşapı və s. Yeni bir qayda. 1 y yoxsa 2 y. Dilimizdə bəzi sözlər 1 y ilə, bəzilər isə 2 y ilə yazılır. Yəni, qoşayı. Belə sözlərin yazılışına diqqət etmək lazımdır və yadda saxlamaq lazımdır. Tərbiyə 1 y ilə yazılır, saniyə 1 y ilə yazılır, hədiyyə, ədəbiyyat, riyaziyyat. Bu kimi sözlər isə qoşayı ilə yazılır. Cümlələrdə fərqləndirilmiş sözlərin bəziləri səhv yazılmışdır. Onların düzgün yazılışını lüğət vasitəsilə dəqiqləşdirərək cümlələri köçürün. Hacı Zeynalabdin Tağıyev böyük xeyriyyəti, görkəmli şəxsiyyət olmuşdur. Uşaqlar, burada hər iki söz səhv yazıb. Burada 2 y olmalıydı. Mən düzgün formalarını yazacağım. Siz də cümlələri yazın da düzgün formada yazacaqsınız. Xeyriyyəti. Xeyriyyəti.
Şəxsiyyət sözündə də iki y var. Şəxsiyyət. Xəlil öz təxəyyülünə uyğun maraqlı hekayə yazdı. Burada təxəyyül sözü yanlış yazılıb. İki y olmalı idi. Təxəyyül. Amma uşaqlar, hekayə sözü doğru yazılıb. Olduğu kimi də qalacaq. Məktəbimiz ehtiyacı olan insanlara himayədarlıq edir. Uşaqlar, ehtiyac yox, ehtiyacı 2, yox 1 olmalıdır. Ehtiyacı himayədarlıq edirdi. Edir. Bəli, himayədarlıq sözü 1 ilə yazılır, doğru yazılıb. Səidə gözəl əl qabiliyyətinə görə hamdan seçilirdi. Burada bir y yazıblar, amma iki y olmalı. Qabiliyyətinə görə iki y ilə yazacaqsın. Yəni cümlələri yazanda uşaqlar sözləri buradakı kimi düzgün formada yazacaqsınız. M yoxsa M? Allahsa. Uşaqlar, yeni bir qayda var. Sözlərin ortasında M samitinin bəzən M, bəzən də N kimi yazılması. Məsələn, doğru yazılanlar şənbə N ilə yazılır, zənbil N ilə yazılır, kombayn M ilə yazılır, lampa M ilə yazılır. Uşaqlar, lüğətdən istifadə etməklə nöqtələrin yerinə uyğun hərfi yazaraq sözləri köçürün. Uşaqlar, əminəm ki, sizin lüğətiniz var. Siz artıq hər halda, mən burada desəm də, yeni lüğətə baxacaqsınız. Baxsanız daha yaxşı olar ki, göz yaddaşınıza həkk olunar. Göz yaddaşını həkk olmaq uşaqlar bilirsiniz də deməkdir. Yəni, bəzən bir şeyi yadımıza salmaq üçün tez gözlərimizi yumuruq və o anı gözümüzün qarşısına gətiririk. Yəni, gözlərimizin yadına düşür. Yəni, gözümüzün önünə gətirməyə çalışırıq. Gördüyümüz nə isə. İlaxır çərşənbələr xalqımız tərəfindən təmtələri qeyd olunur. Çərşənbə yoxsa çərşənbə, bəli, N ilə yazılır. Tənbəl adam vaxtın dəyərini bilmir. M yazacaqsınız. Birdən yaxınlıqda bomba səsi yoxsa bomba. Uşaq, bu M hərfi daha, baxın mı? Bomba səsi eşidildi. Filmdə ham bal yoxsa han bal? Ham bal M ilə. Filmdə ham bal. Filmdə hambal rolunun ifaçısı çox məşhur aktyor idi. Səhv yazılmış söz sütununu müəyyən edin. Dinməz, sünbül, mənbə. Buradakı sözlər üçü də doğru yazdım. Dinməz, dinməz yox, dinməz. Sünbül, yəni N ilə yazılır, mənbə N ilə yazılır. Səyyah, iki Y ilə yazılır. Cəmiyyət qoşa y ilə yazılır. Təyyarə qoşa y ilə yazılır. Ehtiyat yox, ehtiyat bir dənə y yazılmalı idi. Keyfiyyət bir y yox, iki y ilə yazılmalı idi keyfiyyət. Mən burada yazım. Yazılmalı idi ehtiyat. Düz yazdım sözü. Aha. Keyfiyyət. Haşiyyə. Deməli, üçüncü sütundakı sözlər səhv yazılır. Ehtiyat bir y ilə yazılır. Keyfiyyət iki y ilə yazılır. Haşiyyə bir y ilə yazılır. Pambıq, kombinat, tramvay bu sözlər isə M ilə yazılır. Diqqətinizə görə təşəkkür edirəm.